Nigarançılıq. Mənə nə sözüm var, ata? Məsumə dodaqları əsə-əsə soruşdu. Getdilər. İkimiz qalmışıq. Məsumənin səsi titrədi. Əlini atasının qırışlar içində itən alnına çəkdi. Məsumə atanın böyük qızı idi. Atanın nəzərində ən ağıllısı, ən tədbirlisi idi. Uzun müddət həsrətində olduğu oğlun əvəzi idi. Vallahi özüm də bilmirəm necə başlayım. İstəyirəm sən məni düzgün başa düşəsən. Ağıllı, kamallı qızım. Onun sönən gözləri daha da qıyıldı. Dərindən nəfəs alıb davam elədi. Qulağıma bəzi-bəzi sözlər gəlib çatır. Ələl-xüsus bizim tərəfin adamlarından. Güya anam mənə baxmaqdan təngə gəlib, gətirib atıb məni bura. Yalandı, ağ yalandı. İnan mənə, atan ömründə dilinə yalan gətirməyib. Anam mənim zəhmətimi çox çəkib, ancaq bir dəfə də narazılığını, yorğunluğunu bildirməyib. Vaxtı ilə mən də onun əziyyətlərinə qatlanmışam. Dünyanın işi belədir. Məsumənin kirpikləri nəmləndi. İki damla göz yaşı yanaqları ilə aşağı axdı. Qoca bunu görmədi. Heç hiss də eləmədi. Mən özüm öz ayağımdan bura gəlmişəm. Həkimlərin məsləhəti ilə. İnsanın başına hər şey gələ bilər. Əcəl harda yaxalasa, orada aparacaqdı. Ananı bütün qohumların, dostların tənəsindən qoru. Dünyada məni onun qədər sevən olmayıb. Mən həyatımın böyük bir hissəsini onun xatirinə, onun gücünə yaşamışam. Ailənə anan kimi mehriban ol, qayğı keş ol. Məsumə hərəkətsiz oturmuşdu. Donuq gözlərini bir nöqtəyə dikmişdi, deməyə söz də tapmırdı. Nitqi qurumuşdu. Gözlərini atasına tərəf çevirdi. Həmin sevimli üz idi, ancaq qurumuş, qanı çəkilmiş. Məsumənin ürəyi tez-tez döyünməyə başladı. Özünü saxlaya bilməyib başını onun taxta sinəsinə qoydu. Quru bir əlin saçlarında gəzdiyini hiss elədi. Sonra elə bil uzaqdan, dərinlikdən bir səs eşitdi. Mən bu saat ölmürəm, qızım. Bəra-i ehtiyat deyirəm. Bu, atanın səsi idi.